Aidiyyə İctimai Birliği, Ekoloji və Təbii Sərvətlər Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin birgə təşkilatçılığı ilə həyata keçirilən Ümumrespublika Yaşıllaşdırma Marafonu, yəni Yaşıl Marafon çərçivəsində növbəti ağac əkmə aksiyası həyata keçirildi. Aksiya çərçivəsində bu dəfə Bakının Xocasən qəsəbəsində 2 hektar ərazidə 1500 ədək ağac, şam və zeytun əkildi. Ağac əkmə aksiyasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Ekoloji və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Binəqədi rayon İcra Hakimiyyətinin başçısı Elxan Allahverdiyev də iştirak etdi. Təbiətin qorunması üçün mənə elə gəlir ki, ağaclar müsbət rol oynayır. Dost könlüsü olaraq belə aksiyalarda iştirak etmək istəyərəm. İnşallah belə aksiyaların sayı çoxalar. Ekologiyanın qorunması, yaşıllığın qorunması fikrimcə hər bir gəncin borcudur və belə bir layihədə iştirakımızla biz də öz töhfəmizi vermiş oluruq. Bir növ bizdən sonraki nəsillərə də bunu ötürmüş oluruq və bundan çox qürur duyuram. Onu da qeyd edim ki, 2 hektar ərazidə əkilmiş müxtəlif soft ağac tinglərinin suvarılmasında yaxın ərazidə yerləşən Xocasən gölünün suyundan istifadə olunacaq. Qeyd edək ki, bu aksiyaların əsas məqsədi yaşıllıq sahələrini artırmaq, ağac əkilməsini təşviq edərək ətraf mühitin mühafizəsinə, ölkəmizin flora-biya müxtəlifliyinin artırılmasına, yaşıllıqların qorunması ilə bağlı maarifləndirməyə töhfə verməkdir. Yaşıl marafon çərçivəsində yaz və payız əkim mövsümləri müddətində ölkədə 1 milyona yaxın ağac əkilməsi, yaşıllıq sahələrinin artırılması nəzərdə tutulub.